Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən daha 50 vətən müharibə iştirakçısına mənzil inşaatı Dövlət Agentliyinin Hövsan Yaşayış Kompleksindən mənzil verilib. Qeyd edək ki, vətən müharibəsindən sonra həmin vətəndaşlara 4050-yədək ümumilikdə isə ötən dövrdə 13000-dən çox mənzil və fərdi ev təqdim edilib. 2022-ci il üzrə 1500 mənzil və fərdi ev verilməsi nəzərdə tutulub, artıq onlardan 1050-si təqdim edilib. 119000 vətəndaşımıza 249000 xidmət göstərilibdir. 101000 vətəndaşımız 113000 sosial deməli ödənişlə təmin edilmişdir. 3000 ailəyə sosial psixoloji dəstək göstərilmişdir. Cari ildə 140 avtomobil verilibdir. Post müharibə dövründə isə 300-dən artıq belə bir avtomobil müharibə əllərinə təqdim olunub.